Hörmətli izləyicilər, Cənubi Qafqazda sülh prosesi ətrafında qəliz situasiya mövcuddur. Bu proses hazırda geopoliitik rəqabətin əsas faktoruna çevrilib. Amerika və Qərb regional sülh prosesinin müsbət nəticələrə yol açması üçün bütün siyasi diplomatik mexanizmləri hərəkətə gətirib və bu Qərb siyasi dairələrinin son 30 ildə ilk pozitiv sülh təşəbbüsü sayılə bilər. Amerika Qərb ilə regionda kəskin rəqabət yaşayan Rusiyaya Cənubi Qafqazda sülh prosesinə əngəl törədə Erməni separatizmini və terrorizmini açıq şəkildə dəstəkləyir. İndi Kremlin bütün regional təsir mexanizmləri bu bölgədə hərbi-siyasi qarşıdurmanın ən yüksək həddə çatırılmasına yönəldilib və müəyyən mənada hesab etmək olar ki, Rusiya Cənubi Qafqazda sülh prosesinin əsas düşməni rolunda çıxış etməyə üstünlük verir. Məsəlonda odur ki, əgər ən yaxın vaxtlarda Azərbaycan və Ermənistan arasında yekun sülh sazişi imzalanmayacağı təqdirdə, bunun real alternativinin məhz yeni müharibə olduğu qətiyyə çoxa dörmür. Rəsmi Bakı hazırda hər hansı savaş ehtimalı ilə qətiyən çəkinmir. Azərbaycan ordusu istənilən situasiyaya tam hazır vəziyyətdədir. Ermənistan üçün isə eyni fikirləri söyləmək qətiyən mümkün deyil, çünki Ermənistan ordusu 44 günlük savaşdan sonra öz hərbi itkilərini bərpa edə bilməyib. Ermənistan iqtisadiyyatı da növbəti savaşın xərç yükünü çəkməyə qadir deyil. Bu reallıq rəsmi İrvan tərəfindən də dolayısı ilə etiraf edilir və Cənubi Qafqazda hərbi güc balansının Azərbaycan nin yerinə dəyişdiyinə eyham vurulur. Təbii ki, rəsmiravan mövcud vəziyyətdən ciddi şəkildə narahattır. Ermənistanın növbəti savaş təhlükəsindən yayındırılması Paşinyan hakimiyyəti üçün hazırda əsas hədəfə çevrilməyə başlayıb. Və mövcud vəziyyətin dikt etdiyi yeni şərtlərləndə barışmaq istəməyən erməni radikal revanşistlər bu məsələdə Paşinyan hakimiyyətinə olduqca ciddi problemlər yaradırlar. Halbuki Ermənistan baş naziri Nikol Paşinyanın son açıqlamaları erməni radikal revanşist siyasi dairələrə bu çəni sürüşləməyə çalışdıqları təhlükələri dərkələmə imkanı verə bilərdi. Çünki Erməni baş nazir açıq mətnindən vurğulayıb ki, sülh sazişi imzalanana qədər yeni müharibə ehtimalı çox yüksəkdir. Üstəlik baş nazir Nikol Paşinyan onda bildirib ki, yeni savaştan yayınmaq üçün yalnız yekünsüz sazişin imzalanması yetərli deyil və tam sülh təminatı yalnız imzalanacaq sazişin dərhal hər iki ölkənin parlamentlərində ratifikasiya olunmasından sonra yarana bilər onda qeyd etləmək lazımdır ki, Erməni baş nazir bu ilin sonuna qədər yığın sülh sazişinin imzalanma perspektivinə müəyyən optimist yanaşmanı qoruduğunu da qətiyən izlətmir. Təbii ki, Erməni baş nazir də sülhün qarşısında duran əsas əngəlin yeganə ünvanını tam dəqiqliyi ilə bilir. Ona görə də dolayısı ilə Ermənistan cəmiyyətinə Rusiyaya olan ümidlərin reallığı əks etdirmədiyini anlatmağa çalışır. Beləcə Erməni baş nazir Rusiyanın Ermənistanla olan bütün öhdəliklərini yerinə yetirmədiyinə və bütün on gözləntiləri doğrultmadığına diqqəti çəkməyə cəhd göstərir. Göründüyü kimi, baş nazir Nikol Paşinyan kənar faktorlar üzərindən Rusiyadan umulan dəstəyin Ermənistana təhlükəsizlik vəd etmədiyinə üstdördülük ham vurur. Ardincəsi Ermənistanın mütləq nəzərə almalı olduğu əsas geosiyasi mühiti ön plana çıxarır. Bununla də Ermənistanın gələcək mövcudluğu üçün böyük əhəmiyyət daşıyan əsas 2 dövlətlə, Azərbaycan və Türkiyə ilə normal münasibətlərin vacibliyini qabardır. Digər tərəfdən Erməni baş nazir Azərbaycanla sülh danışıqlarında Ermənistanı çətin vəziyyətə salan məqamları da gündə gətirib. O bildirib ki, hazırda Ermənistanın danışıqlar masası arxasında durumu olduqca gəlizdir. Buna səbəb Ermənistanın Qarağöv Erməniləri ilə bağlı marağının Azərbaycanın ərazi bütövlüyünə qəsd və daxili işlərinə qarışmaq cəhdi kimi qəbul edilməsidir. Belə anlaşılır ki, Rəsmirvan Qarağöv mövzusu uqubatından yekun sülh sazişinin imzalanma prosesinin uzanmasından narahattır, çünki bu proses uzandıqca savaş təhlükəsi öz mövcudluğunu qoruyur, üstəlik sürətlə yaxınlaşır. Erməni baş nazir anlayır ki, Rəsmir Qarabağ mövzusunu gündəmdə saxlamağa çalışdıqça yekun sülh sazişinin imzalanması mümkün olmayacaq. Çünki rəsmi Bakı heç bir halda yekun sülh sazişinin müzakirələrində Azərbaycanın daxili işi olan Qarabağ mövzusunun yer almasına imkan vermək niyyətində deyil. Paşinyan hakimiyyəti buna cəhd etdikcə Rəzmi Bakı haqlı olaraq Ermənistanı Azərbaycan ərazisi iddialarında ittiham eləyir və Rəzmi Bakının bu haqlı ittihamlarısa Ermənistanın Qarabağda dağılmaqla Azərbaycan ərazi bütövlüyünü tanıması barədə rəsmi etirafı ilə bağlı ziddiyyətləri qabarıq şəkildə ortaya çıxarır. Bu səbəbdən də rəsmi irvanın süz danışıqları prosesində Qarabağ mövzusundan imtina etməyə yollanardığı qətiyən istisna deyil. Hər halda Baş nazir Paşinyanın açıqlamaları ilə müəyyən arqumentlər üzərindən Ermənistan cəmiyyətini bu addıma hazırlamaq məqsədi güddüyü də sezilir. Bizim yaxşı münasibətlərimiz olan dünya ölkələri Qarabağdakı humanitar böhranla bağlı heç bir addım atmırlar. Bir Azərbaycandan qaz alır, digəri neft alır, üçüncüsü bank sistemini düşünür, dördüncünün başqa problemləri var və s. Ermənin baş nazir üst-dördlü şəkildə demək istəyir ki, Qarabağ mövzusunda Ermənistanə dünyada heç bir ciddi dövlət dəstəyi verməyəcək. Bu mövzunun davam etdirilməsi isə Ermənistanı yekun sülh sazişindən uzaqlaşdırır. Əvəzində isə daha dağıdıcı savaş gəzi addım addım yaxınlaşmış olur. Ona görə də Erməni Baş naziri nə qədər gezdir, bu ziyanlı mövzudan imtina eliyib. Ermənistanın gələcək taleyinə yekun sülh sazişi ilə real təminat qazanılmasının vacibliyini ön plana çıxartmış olur. Azərbaycan prezidenti İlham Əliyevin şüsha mesajlarında isə Ermənistana olduqca sərt xəbərdarlıqlar yer alır. Belə ki, dövlət başsə Ermənistanın ərazi iddialarından imtina eləyəcəyi təqdirdə bu ilin sonuna qədər yekun sülh sazişinin imzalanmasının tamamilə mümkün olduğunu bildirib. Göründüyü kimi, yekun sülh sazişinin Cənubi Qafqaz üçün yeganə sabitlik ilahəsi olduğu artıq qəti şübhə doğurmur. Çünki bunun alternativi yalnız yeni savaş təhlükəsidir. Ermənistan baş naziri Nikol Paşinyan faktiki olaraq yeni savaşın tamamilə real olduğunu erməni toplumuna anlamağa çalışır. Azərbaycan prezidenti İlham Əliyevsə ilin sonuna işarə etməklə rəsmi hərana sülh və savaş arasında prinsipal seçim eləmək üçün konkret vaxt verir. Hörmətli izləyicilər, bütün parametrlərə görə Azərbaycan Cənubi Qafqazın ən güclü dövlətidir. Bəli, bir daha deyək ki, ermənilər bunu bilirlər və etiraf edirlər, amma yenə də özlərinə yığışmır, bildiklərini deyirlər. Bu da səbəbsiz deyil. Birincisi, buna onları Rusiya təhrik edir. Bəli, Moskva Ermənistanda zəiflədikcə, Dağlı Qarabağda güclənməyə çalışır. Hətta Nikol Paşininlə təzyiq edirlər ki, Dağlı Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanımağa tələsməsin, güya ki, prosesdə iştirak edən bütün diplomatik aktorlardan yalnız Moskva onu Dağlı Qarabağın təhlükəsizliyi narahat edir. Əslindəsə onun aradiriyən budur ki, hətta Moskva ilə az çox normal münasibətləri olan Türkiyə Rusiyanın yadına salır ki, 2025-ci ilə qədər sülh məramlarını Azərbaycandan çıxarmalıdır və Moskva'nın buna cavabı yalnız budur ki, 2020-ci ilin noyabr razlaşmalarına görə Ankara bu prosesdə tərəf deyil. Bəlkə də bu belədir, amma həmin razlaşmaya görə tərəflərdən birinin, Azərbaycanın və Ermənistanın birinin tələbi yetərli idi ki, sülh məramlar Qarabağdan çıxsın. Hazırda bunun üçün Bakının yetərincə ciddi əsasları var. Məsu Rusiya sülmərəmlarının yerləşdiyi ərazilərdə Erməni separatçılarının hərbi təxribatları davam edir. Məsu Rusiya sülmərəmları separatçıların hərbi güclərini müşahidə edirlər. İndi ən çox danışılan məsələ Erməni separatçılarının Azərbaycan cəmiyyətinə reintegrasiyası məsələsidir. Amma hamıdan əvvəl Rusiya sülmərəmları özlərinin siyasi orientasiyalarına dəyişməli, Bakı ilə münasibət qurmalıdırlar. Amma onlar ötən əsrin 80-ci, 90-cı illərində olduğu kimi bütün münasibətlərinin nədə isə İrəvanla qururlar. Özlərini də aparırlar ki, uydadalı Qarabağ Ermənistanın anklavıdır. Əslindəsə belə deyil. O, Azərbaycanın qanuni ərazisidir və separatçı ermənilər görsələr ki, sülmərəmlər və onların rəhbərləri əsasən Bakı ilə münasibət qururlar, bu onlar üçün də bir nümunə ola bilər. İkinci dağı da Qara Bağ separatçılarını ötən əsrin sonlarına qaytmağa vədad eləyən həm də Ermənistandır. Qərb Ermənistanı təcili edir ki, mümkün qədər tez Azərbaycanla sülh sazişi imzalasın. Ona görə də İrəvan Topluq Xankəndiyə ötürür, özsə ona daha çox siyasi dəstək verir. Niqol Paşinyan Arayqardunyanın məktublarını ona buna daşıyır. Odur ki, separatçılar Xankəndində mitinqlər keçirməyə başlayıblar. Yolları beton piltələrlə bağlayırlar, daha sonra isə dünyaya çağır şəkillər içə güy Azərbaycan onları blokaqda da saxlayır. Əsas vacib budur ki, bütün bunlara Dağlı Qaraqabğ Ermənilərini cinayətkar bir qrup təhrik edir. Bəli, onlar bilirlər ki, gec-tez hesab verməyə olacaqlar. Ona görə də dərnəq arası Dağlı Qaraqabğ Ermənilərinin Azərbaycan cəmiyyətinə heç bir reintegrasiyasına imkan vermirlər. Amma bütün bu oyunlar faydasızdır. Sadə problem bundadır ki, bütün bu oyunların biri iştirakçısı da qonşu Rusiyadır. Sovetmin isə bu günlərdə Rusiyada tərəflərin daha bir görüşü də baş tutmalıdır. Artıq addət eləmişik ki, Vaşinqtonda və Brüsseldə görüş keçirildikdən sonra mühit Rusiyada da nə olur və Kremlin ona çalışır ki, bütün vasitələrlə Qərbin səylərini sıfırlasın və Bakı ilə İrvana yaxınlaşmaq üçün imkan verməsin. Amma tam əvəzində